dünya mevadiəhum. Allah hamımızı yarattı, hərəmizə bir iş tapşırdı, hərəmiz üçün bir misiya ayırdı. Dedi, gedin işlərinizi icra edin. Amma unutmayın bunu, bəşər, hamımızın işi biri digərini tamamlayır. Sən bir işi düz görməsən, səhv görsən, bütün sistemin xarab günə qoyacaqsan. Bütün sistemi. Mən bunu xütbəni yazmışam. Neçə gündür də yazıram, pozuram. Qardaşımızın vəzifəsi nə idi? Bir iş görsün ki, səsim sizə çatsın. O bu işi görməsəydi, mənim sizin səsim çatmayacaqdı. O onu edir, mən bunu. Xidmətçilər bir cür, siz bir cür. Biri şərait yaratdı, burada çıxış elədim. Hərə bir cür. Hamımız aləmdə bir vəzifəmiz var, vəzifələrimiz biri digərini tamamlayır. Tamamlamalıdır. Allah bunun üçün yarattı. Nəzər alın bir dənə qəşəng, bir dənə rəsm əsəri hamımız, gözəl bir rəsm əsəri. Onun tikə-tikəliyə 100 hissəyə böldü, qatışdırdıq, qatışdırmışıq gözəl rəsm əsəri. İndi yığmalıyıq bunu bir yerə təzədən. Hərəmizə Allah tapışır, bir hissəni sən götür, bir hissəni sən götür, qoyun düzgün yerinə. Sən qoydun, gətirdim mən də qoydum. Biri qoymadı. Nə yaranacaq rəsm əsərində? Boşluq. Nə qədər pis görsənəcək. Ya biri qoyur, lazım olan yerə qoymadı, götürdük bu tərəfə qoydu. Rəsm əsəri nə oldu? Yenə də itirdi gözəlliyin. Gəlin bu aləmin gözəlliyini itirməyin. Hərəmiz öz işimizi biləyin. Boynumuza düşənləri icra eləyin. Allah səndən məndən bunu istəyir.